Apple şirkətinin yaradıcısı Steve Jobsun son sözləri. Steve Jobs, milyarder. 56 yaşında mədə-altı vəzin xərçəngi xəstəliyindən dünyasını dəyişib. Ömrünün sonlarında həyat haqqında fikirlərinə bölüşən milyarderin son sözləri. Mən işgüzar aləmdə uğurun tam zirvəsinə çatmışam. Həyatım başqalarının gözündə sadəcə uğurdan ibarətdir. Amma həyatımda işdən başqa sevincim çox az olub. Hər halda var dövlət mənim üçün adət etdiyim bir faktdır. Hazırda xəstə halda çarpayda uzanarkən yaşadığım həyatı xatırlayıb anlıyıram ki, qarşısı alınmaz ölümün qabağını ala bilməyən sərvətim və açsanımın heç bir mənası yoxdur. Siz maşın sürmək və ya pul qazanmaq üçün adam tuta bilərsiz, lakin siz əvəzinizə xəstəliyi daşıya biləcək Heç kimi tapa bilməzsiniz. Maddi hər şey tapıb almaq olar, ancaq bir şey var ki, onu itirdinsə tapıb ala bilməzsən. Həyatı pulla satın almaq mümkün deyil. Özünüzü yaxşıca əzizleyin və digərlərinə hörmətlə yanaşın. Biz böyüdükcə daha ağıllı oluruq və getdikcə anlayırıq ki, 30 dollara olan saatla 300 dollara olan saat eyni vaxtı göstədir. 30 dollarlıq pul qabı gəsdiririk ya 300 dollarlıq, fərqi yoxdur. Hər kəsə eyni məbləğdə pulu yerləşdirə bilərik. Yaхуд 150 min dollarlıq maşınla ya da 30 min dollarlıq maşınla gedəcəyik. Qət edəcəyimiz yol və məsafə eynidir. Sonda təyin olunmuş nöqtəyə gəlib çatacağıq. Əgər biz 30 və ya 100 dollarlıq şərab içsək belə eyni həssiyə alacağıq. 300 kvadratmetrlik mənildə yaşayırsan, yoxsa 3000 kvadratmetrlik Sən eyni ilə tək sənsən. Sizin həqiqi daxili xoşbəxtliyiniz bu dünyanın maddiyatından aslı deyil. Fərq etməz siz biznes klassla yoxsa ekonomik klassla uçursunuz. Əgər təyyarə qəzaya uğrayırsa, sən də onunla birlikdə düşürsən. Beləliklə, ümid edirəm ki, siz anlayırsınız. Nə qədər ki, danışa biləcəyi dostlarınız və yaxınlarınız var. Bax, əsl xoşbəxtlik budur. Mübahisəsi edilməyəcək 5 fakt var. Uşaqlarınızı zəngin olsunlar deyə tərbiyə etməyin. Onları xoşbəxt olsunlar deyə tərbiyə edin. Buna görə də onlar böyüyəndə sahib olduqlarının qiymətini değil, dəyərini biləcəklər. Yeməyi dərman kimi yeyin. Əks halda dərmanı yeməyə həvəsə yeyəcəksiniz. Sizi sevənlər sizi heç vaxt tərk etməz. Hətta onun sizdən imtina etməsi üçün 100%lik səbəb olsam elə. O sizinlə qalmaq üçün güc və səbəb tapacaq, sizi tərk etməyəcək. İnsan olmaqla insani olmaq arasında çox böyük fərq var. Əgər siz tez-tez yəlmək istəyirsinizsə, tək gedin. Əgər uzağa getmək istəyirsinizsə, birlikdə gedin. Dünyanın ən yaxşı 6 həkimi bunlardır: günəş şüaları, istirahət, idman, dieta, özünə əminlik və dostlar. Onlara həyatınızın bütün dövrlərində əməl edin və sağlam həyatdan həzz alın. Steve Jobs